Bilirəm, növbəti verilişlərinizdə tələbələriniz yığın gətirin, Əlğa müəllim. Bir sizlə qəşə-qəşə canlı-canlı muğamın dərslərində məhz sizin vasitənizlə, sizin tələbələriniz vasitəsilə şahid olaq. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun deyirik. Bizə yeni qoşulanlar, könül dünyamız, könül dünyamıza pərvazlanmaqdadır dəyərli qonaqlarla birgə. Sözüyle, kalemiyle bu xalqın, bu milletin taleyini, gün güzaranını, onu rahat ve narahat eden məqamları yazılara köşürən həm söhbətimiz yazıcı dramaturq Hüseyin Bala Mirələmovdur. Hüseyin Bala, mən istəyirəm ki, sizin indi tarixi romanlarınızdan danışaq, Sonuncu Fatihdən danışaq, Gəncə Qapılarından danışaq. Daha sonra Xəcalət, Cəza. Xəcaləti mən izləmişim, Cəza ancaq oyuna... Cəza bir povesti. Artıq 10 ilə yaxındır, Milli Dram Teatrında oynanılır. Ve dünyanın bir çox festivallarında iştirak edib ve hamısında Grand Prix alıb, mükafat alıb ve bugün de o demeli gündəlikdədir, bugün de sahneden düşmür. Çok güzel, mütləq gedib baxmayanlar tövsiyə edir ki, baxmalıdırlar bu tamaşaya mütləq. Bu əsəri oxumayıblarsa da oxumadılar. Nadir Şahdan danışaq. Nadir Şah, mən səhv eləmirəmsə, 19-cu əsrin axırlarında Nərman Nərmanov Azərbaycan dramaturgiyasına gətirdi. Amma sizin təkrar müraciətiniz hansı zəruriyyətdən yarandı? Nadir Şah haqqında başqa müəlliflər də yazıb. Nərman Nərmanov yazıb. Ondan sonra Səməd Vurğun yazıb. Aha, bəli. Sonra, nə bilim, başqa müəlliflər də var, amma mən də yazdım. Ama hesap edirəm ki, bu yazılar hamısı müxtəlifdir. Yani her bir yazısının ön üslubu, öz axışı var, öz nadir şahı var, belə deyək. Ve ben hesap edirəm ki, bizim, yani benim nadir şahım da deyilənlərə göre pis alınmayıb. Ve o bugün demək olar ki, en yaxşı ədəbiyyat tənqidində yani tənqidin o gündəliyində duran, onun o yaddaşında duran əsərlərdən biridir. Yəni oxucularımız onu sevə-sevə oxuyurlar. Burada birinci məqam var Hüseyin Bala müəllim. Yəni bu mənim oxuyucu düşüncəmdir. İstəyirəm onu sual şəklində sizə ötürəm. Siz yazar olaraq zaman həddini aradan qaldırmaqla bu tarixi romanları yazarkən hansı özəlliklərə nail olursunuz? Bilirsiniz bunlar hamısı nədən irəliləyir? Bəli. Nadir Şah haqqında Nərmanov da, ondan sonra Səməd Vurğun da, o vaxt başqa yazarlar da olur. Yəni o müraciətlər niyə təkrar-təkrar var? Mən sizə deyim. Bunlar o dediyim, saydığım adamlar, çox böyük üstadlardır onlar, böyük Səməd Vurğun, böyük Nərmanov. Ancaq burada bir əmma var. O əmma ondan ibarətdir ki, Sovet ideologiyası. Sovet maşını, ideologiya maşını, heç vaxt imkan verməzdi ki, Nadir Şah olduğu kimi göstərilsin. Nadir Şah buldur kimi. İcazə məqamları var idi. Bəli, əlbəttə, necə Nadir Şah'ı sən İran hökumdarını, sən talançı kimi göstərirdilər, quldur kimi göstərirdilər. Bu müəlliflərin istəyindən asılı deyil. O rejim, o sovet rejimi, totalitar maşını, onu yazıları məcbur edirdi ki, sosializm, realizm deyilən bir belə bir avadanlıq vardı, belə bir maşın vardı, aha, deyim. O maşın qoymurdu. Amma mən isə bugün Allah'a şükür müstəqillik dövründə bizim müstəqil Azərbaycanda yaşayan bir insan kimi, bir yazar kimi mən bu mövzunu götürdüm və Nadir Şah olduğu kimi qələmə aldım. Mən bütün ingilis mənbələrinə, başqa xarici mənbələrə, Türk mənbələrinə, İran mənbələrinə, Azərbaycan mənbələrinə müraciət elədim. Və Nadir Şah kimdir? Olduğu kimi mən qələmə aldım. Və Nadir Şah istədim ki, sonuncu İran hökumdarıdır. Çox nəhəng bir fatihdir. Çox belə mütərəqqi bir adamdır. Təsəvvür edin ki, onun bir dənə ən müsbət cəhətini deyim. Çünki vaxtımız azdır. Bu adam şah olanda bu müsəlman dinində olan, bu müsəlman dinini parçalayan, deformasiya yaradan, müsəlman aləmini birləşməyə qoymayan bir təriqətlərimiz var. Şiyəlik, sünnülük. Bu Nadir Şah o vaxt məsələ qoymuşdu. İstəyirdi bunu aradan qaldırsın, bunu götürsün. Bütün müsəlman dünyasına müraciət eləsin ki, bu başqa xarici dövlətlərin, bizi istəməyən qüvvələrin yaratdığı bir ideologiyadır bu. Sadəcə bir ideoloji ondan ibarətdir ki, ona xidmət edir ki, müsəlmanları qoymur birləşsin. Çünki birləşəndə nəhəm bir qüvvə yaradır. Amma Nadir Şah imkan vermədilər.
ona qəst oldu, onu öldürdülər və o kişinin ən onun müsbət səhətləri çoxdur. Nəhəng Fatih getdi Hindistanı fəth elədi. Azərbaycanlı kimi. Amma onun o fatihliyini qoyuram qıraq, amma onun ən mütərəqqi cəhətlərindən biri də bu dediyim məsələ idi. Ona da imkan vermədilər, qoymadılar. Biz sizə təşəkkür edirik oxucular adından. Siz bunları işıqlandırırsınız və bu qədər tədqiqat işlər aparırsınız Hüseyin Bala bəyəm. Doğrudan da Nəzakət xanım, siz də qoşula bilərsiniz dəyərli söhbətimizə. Tarixi qəhrəmanlarımız bizim üçün örnəkdir. Siz örnəkləri yazı vasitəsilə, kitab vasitəsilə oxucunu maarifləndirirsiniz. Amma keçmişin əlindən tutub gələcəyə bu mənimdə nə qədər stimul aparmaq olarmı, olmazmı, bilmirəm. Və yaxın nə dərəcədə alınır bu? Hansısa bir dahilin bir sözü var. Deyir, əgər sən keçmişə güllə atsan, gələcək sənə top atar. Top atar, aha. Biz, bizim gələcəyimizin bazisi, bizim gələcəyimizin bazası keçmişdir. Əgər biz keçmişi unutsaq, dəyərlərimizi biz yaddan çıxarsaq, biz İgid oğullarımızı, biz milli adət-ənələrimizi yaddan çıxarsaq, gələcəkdə bizim üçün heç bir baza. O, əsasdır. Binanın özürlüdür keçmiş. Mütləq, axı, nadir şah kimi insanlar, azərbaycanlılar yaşayıb tarixdə. Niyə onu biz... Məsələn, ingilis tədqiqatçı var, yazısı var, Lockhart. Təsəvvür edin ki, bu nadir şah haqqında nadir şah adlı tarix əsəri yazıb. Biz niyə yazmayaq onda? Bax, təsəvvür edin, özü nə vaxt yazıb bunu? 100 il bundan qabaq. Amma biz, bizimkilər də yazmışdı, dedim də, sovet ideologiyası qoymamışdı, onu quldur kimi, tamakar kimi, nə bilim, nə kimi. Rəhmətli Bəkir müəllim, Allah onun qəni-qəni rəhmət eləsin, mənim bu sonuncu Fatih romanımı ön sözü o yazmışdı. Çox geniş də bir şərh yazdı. Ön sözdə o çox düzgün orada qeyd edib ki, həmin o quldur dediyimiz, o nə bilim, qatil dediyimiz, xuligan dediyimiz insan əslində belə deyil, o sovet maşını. Sovet ideologiyası bizim o şairlərimizi, yazıçılarımızı məcbur edir ki, onlar onu belə desinlər, belə yazsınlar. Bu həyatda ümumiyyətlə yaşadığımız bu hadisələrin içində bir məğlub tərəfimiz var, bir qalib tərəfimiz var. Amma sizin bu düşüncəniz mənə çox qəribə gəldi, maraqlı gəldi eyni zamanda. Əqidə uğrunda məğlubsansa, deməli qalibsən. Nə vaxtdan belə bir qənaətə gəldiniz? Mən elə özümü dərk eləyəndən. Vallahi özümü dərk eləyəndən mən bilirəm ki, hər bir insan öz əqidəsi uğrunda vuruşdə, mübarizədə məğlub olursa, o deməli qalibdir. Çünki hər adam öz əqidəsi uğrunda mübarizə apara bilmir. Mən onu nə bilim, özümü dərk eləyəndən mən bu qənaətdəyəm, bu fikirdəyəm. Qəribədir. Hüseyin Bala, mənim fikrimdə amma olaraq insan belə bir məxluqatdır ki, həmişə azad cəmiyyətdə yaşamaq istəyir. Hansı quruluş olur olsun, həmişə istəyir ki, özünü müdafiə olsun, yəni onun müdafiəçisi olsun. Özünü müdafiəsiz hiss eləyəndə bu insan üçün bir növ belə bir deyətə faciə gətirir. Və siz də bu gərəzisləri yazırsınız. Amma mən düzdə dəfələrlə bu sualı qonaqlarıma da vermişəm, müxtəlif cavablar da almışam. Sizin də cavabınız mənə maraqlı olacaq bir aparıcı olaraq, bir dinləyici, oxucu olaraq. Nə qədər yazılsa da, amma bu gərəksizliklər yenə də aktualdır axı. Həyat, belə çıxır ki, yazılmaqla düzəlmir də. Səyyarə xanım, həyat nə qədər davam edirsə, bəşəriyyət nə qədər varsa, insanlar nə qədər varsa, təsəvvür edin ki, milyardlarla insan var və o insanların əl barmaqlarının izini götürüblər. Hamısı müxtəlif. Görün, görün dünyada yer kürəsi nə qədər insan var. O barmaqların sayı qədər, o izlərin sayı qədər də xarakterlər var. Xasiyyətlər var, obrazlar var. Yəni, nə qədər bəşəriyyət yaşayırsa, bu belə davam edəcək. Heç vaxt siz utopiyaya qapılmayın ki, ideal bir cəmiyyət arzulanmayın. Həmişə yaxşı adamlar olub, pis adamlar olub, yenə də olacaq, bizdən sonra da olacaq. 100 ildən sonra, 1000 ildən sonra yenə olacaq. Çünki insan elə bir varlıqdır ki, o həm onun yaxşısı olur, həm pisi olur. Aydın, deməli belə çıxır ki, illüziyasız həyat heç vaxt mümkün deyil. Əlbəttə. Bax, icazə verin Nəzakət xanımla sizə gəlim. Hüseyin Bala müəllim, Nəzakət xanım, qoy, çox sakit oturmasın. Ümumiyyətlə, ifaçılarda belə bir söz var, deyir, alim müəllimdən eşitdim, keçən verilişlərimiz ümumiyyətlə, alim Qasımov bizim dəyərli usta sənətkarımız, deyir, çox danışmayanda, ümumiyyətlə, uzun müddət susqun qalanda səs yatır, sonra oxumaq çətin olur. Amma hər halda siz həm də müəllimsiniz, pedagoji fəaliyyətiniz var. Necə bilirsiniz, öyrənmək yoxsa öyrətmək sizdən daha çox, yox, sizdən daha çox deyilməyim, sizə daha çox enerji verir? Öyrənmək. Daha çox sizə enerji verir. Enerji verir. Mən də tamam razıyam. Nəzərkət xanım, düz insan öyrənməsə nə öyrənəcək? Çox düz deyir, çox. İnsan özü öyrənməlidir. İnsan öyrənəndən sonra nə isə kimə öyrətməlidir. O da adama enerji verir. Deməli, enerjini alır və verir də. Bəli, bəli, bəli.
Hüseyin Bala müəllim, bir şəkildən başqa bir şəkildə çəkilir. Çox əsərləriniz bir qanunu var. Orası doğrudur. Həmkarlarınız bu qənaətdə ki, Hüseyin Bala müəllimin əsərlərinin artıq başlığı əsər barəsində öz sözünü deyir. Məsələn, məhəbbət hekayəti, elə bayaq adını çəkdik, cəza var. Sonra nə bilim, gəlinin paltarı var, 40 otaq var, taneydən qaçma olmur. Nə bilim, qumru yumurtaları var, nə bilim, çoxluca povestlər, hekayələr, nə bilim, uzun illəri yazırıq. Yadınızda da heç sayı, hərdən mənim Hüseyin Bala müəllim. Hərdən düşünürsünüz ki, nə qədər yazmışsınız? Ona düşünmürəm. O pisdir, pis, o yerə düşünmürəm. Yazdıqlarınızın hamısı yadınızdadır. Məzmun etibarilə. Demək olar ki, hamısı. İnanın, ilk hekayələrimdən tutmuş 10-cu romana qədər və indi əlimdə bir əsər var. Hamısını əzbər bilmirəm, amma da indi gör neçə illər nə qədər obrazlar qalereyası gəlib keçib beynimlə, ürəyimlə. Amma yəni bilirəm ki, hansı əsər nəyə xidmət edir, hansı əsərdə hansı mən süjeti qurmuşam, hansı o süjet nəyə xidmət edir, hamısı yadımdadır. Mənim qurduğum aksiyoma, niyə pozdan gəliyəz? Danışma, ala bir köyləyə. Axı, mən səni... Ala da. Necə? Necəsiz? Çox sağ olun. Yaxşı. Yəni bu həmin Gülgəzdir. Aman Allah, gör necə dəyişib. Nə yaman dəyişmişsən Nəsib. Heç vaxt aklıma gəlməzdi ki, belə başqalaşacaqsan. Qəfil rastlaşsaydıq, qətiyyən tanımazdım. Evlənib yəqin. Görəsən, xoşbəxtdi. İlahi, hanı Gülgəzin gözləri, gözlərinin işığı tamam sönüb. Görəsən, xoşbəxtdir. Görəsən, 20 il əvvəlki Gülgəzi hərdən bir olsa da xatırlayırmı? Bu gözlərin işığı niyə belə sönür görəsən? Gözlərində əvvəlki məhəbbət işığı görünmür. Yəqin, çoxdan unudub məni. Yox, bu həmin Gülgəz deyil. Hüseyin Bala müəllim, daha çox gördüklərinizi yazırsınız, yoxsa düşündüklərinizi? Yadda saxlayın, yazıcı müşahidəsidir. O görməsə, heç nə yaza bilməz, müşahidə eləməsə. Bu düşündüklərimiz uydurmadır da. Mən sizi görməsəm və bir konkret olaraq, bir məsələn Səyyarə xanımı şərti olaraq deyirəm, mən görməsəm, onu hiss eləməsəm, duymasam, onun obrazını yarada bilmərəm. Heç olmasa bir... Yəni, bir rəssam kimi də deyirəm onu, bir yazıcı kimi də deyirəm. Qaldı ki, o daxili alan başqa adam, heç olmasa təsvirdə Firuzə hekayəsi Cabbarlının yadızlardır, necə onu təsvir eləyir. Çünki onu görməsəydi o qızı, onu təsvir eləyə bilməzdi. Adam görməlidir və onu yaşamalıdır, yazmalıdır. Sizin üslubunuz mənə maraqlıdır, nə mənada? Yazarkən nə qədər zaman ayrı, tutaq ki, bir əsərin nöqtəsini qoydunuz. Onun üstündən nə qədər vaxt keçirməlidir ki, növbəti əsər də olsun? Onu mən, o resept, o resept, heç kəs o resepti verə bilməz. Bir siz nə demək istəyirəm? Yox, mən bilirəm. Zaman qısa, zaman az olanda bəzən hadisələr çora, yəni o yaddaşda qalan qalıqlardan təkrarlar yaranmır ki, Hüseyin Bala müəllim. Yox, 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 yox. Məsələn, ümumiyyətlə, mövzular müxtəlif olur. Mövzular müxtəlif, mövzular olur. Və heç vaxt təkrar yaranmır. Çünki bu... Obrazlar var, əsərdəki obrazlar. Sən obrazları yaradırsan da, hər obrazın öz dünyası var da.
Məsələn, orada Fənayarın öz obrazı var.